Deyirəm bekar qalmısınız. Bir qəşəng video paylaşırsan, birinin könlünü alırsan, ondan PR tutursunuz. Mən deyirdim, görüm bu arzumun PR'ını kim qəsdən belə eləyir. Elə bilirdim ki, çujoydu. Artıq bilirəm kim eləyir. Buradan da demək istəyirəm ki, o gic-gic xəbərlər paylaşmayın mənim haqqımda. Güya mən kimdənsə üzr istəmişəm. Mən üzr istəyərəm. Amma səhv edəndə. Mən nə qarmışam ki, üzr istəyəm. Arzumla dünən danışmışam. 3-4 gün qabaqda rəhmətə gedənin valideyni ilə, qaynanası ilə danışmışam. Hamı mənlə danışıb, dərdləşib. Hamı danışıb, amma Arzu fakt göstərib. Arzunun əlində olan kadr var ha. O kadr ona görə azadlıqdadır Arzu, bildin? Heç kimdən də üzr istəmirəm. Niyə üzr istəyirəm? Xalqı şərləməklə deyil, cəmaatı üstə gedib şərləməklə deyil. İndi axırda özü danışar, mən çox şey danışa bilmirəm. Yalandan mənim üzr video şey eləmə. Üzr istəyirəm hamıdan, qəlb qırdıqlarımdan, kimisə incitdiklərimdən. Da bu işə görə imin o qadından ya kimdənsə üzr zat istəmirəm. Nə üzr istəməliyəm? Mən nə qalmışam? Qəzanı mən eləmişəm. Ya mən kimsə şərliyirəm ki, mənim balama apar Almaniya vətəndaşı ilə. Davay eləməsən sən başımı oynatacağım. Cəmaatı məcbur edib polislərə salırsınız, şikayətlərə gedir. Bəstirinə ayıbdır. Milli Show sayfamıza abone olmayı unutma.